Abinamus. Zindeyi zehlemi tökme, danışma, sus abinamus. Kişini terk elemez ömürde namus, abinamus. Mecliste mürgü döyüp çepik çalırsan gece gündüz. Milletin malını tonlarla yedin, gus abinamus. Dersini kimden almışsan deccalla iblisi bildim. Olmuşsan gır sifetli şeytana casus abinamus. Boynuna al ki bu cür milleti iblisle bölürsen. Sana lazımdı cemiyetteki kabus abinamus. Gıcgırıp bağırsağında haram ki leş kimi koktu. Doldurup dahilini iğlenen o pus abinamus. Qibləni şimala gah da cənuba salmağı tərk et. Atam mı farslı yoxsa anam mıdır rus abinamus? Kim ki başdan yekədir arxasını o an qucaqla. Bəxş et gündəyməzə marçıltı ilə bus abinamus. Gah nala, gah da mıxa vurmağı öyrəndin atandan. Bir dəfə Mustafa söylə deyincə mus abinamus. Rasimin tüpürmə səftadına elmin ildə keçsə, olarsa onda əgər ki başqa cür us abinamus.